Təranə Mahmudova Sumqayıt şəhərində anadan olub. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Teatr Kollektiv Rejissorluğu fakültəsini bitirib. Hamlet Xanızadə, Nəzakət Qaziyeva və Azad Şükürov kimi sənətkarlardan dərslər alıb. O Sumqayıt Dövlət Dram Teatrında gənclər üçün bir neçə tamaşalar hazırlayıb. Salam, hər vaxtınız xeyirli olsun, caz adına baxırsınız. Belə bir fikir var ki, istedadlı insan hər bir sahədə istedadlıdır. Və vokalçıya gəldikdə, bunu mən xüsusilə vurğulamaq istəyirəm, çünki bugünkü qonağımız vokal sənətində musiqinin hər bir janrında özünü çox gözəl tanıtdırıb. Lakin verilişimiz caz saadı adlanır və ona görə də bugün bizim söhbətimiz Təranə xanım Mahmudova ilə elə cazdan gedəcək. Yağışta yağır hələ bu sensiz küçələrə dözürəm bilə-bilə sensiz açam səhərə yarpaqlar bu çıldayır küləyin nəfəsindən yüreğim sızıldayır bu gecenin sesinden. Darıktım, darıkıram yine sensiz bu akşam. Bu senli dünyada sensiz kalmışam. Sevirəm dedim sənə şahid oldu gecəmiz dünyanın qucağında gecə lay lay çalardı sevginin ocağında məhəbbət ocalardı darıxdım darıxıram sensiz bu akşam bu senli dünyada sensiz kalmışam darıktım darıkıram yine sensiz bu akşam bu senli dünyada sensiz kalmışam.
Hələ bəyikən, Vagif Yerazadə ilə ilk görüşü onu profesional səhnə ilə tanış edir. İllər keçəndən sonra Vagif Yerazadənin Uçan Quş mahnısı ilə Gənclik 97 müsahibiyyəsinin qalibi olur. Hətta onu İzmirə, Türk Viziya mahnı müsahibiyyəsinə də dəvət edirlər. Pop janrarda, xalq musiqisində çox gözəl özünüzü tanıtırmışsınız artıq neçə ildir ki. Mən deməzdim ki, yəni, çoxdanın ki söhbətdir, lakin bir 2-3 ildir deyəsən, siz caz səhnəsində də gəlmişsiniz. Caz musiqisində ciddi artıq 5 ildir məşğul oluram. 2 ildən sonra elə bir mən ilk konsertimi verdim Muğam mərkəzində. Ancaq açığı bir 10 il bundan əvvəl konsert planlaşmışdıq. Hətta Vagif Sadıqovla da konsert, artıq hər şey hazır idi. Bir problem çıxdı, alınmadı. Sonra Elçin Şirinovla. Gəlin, biz elə sizin haqqınızda laf eləm. Buyurun. Əvvəldən başlayaq. Buyurun. Dediniz, 17 yaşında gəlmişsiniz, değil mi musiqiyə? Yox, 17 yaşında gəlmək. Ümumiyyət Arif müəllim, mən dəfələrlə qeyd etmişəm, mən heç vaxt müğənni olmaq fikrim olmayıb. Olmayıb, bəli. Heç bir vaxt. Sadəcə olaraq 17 yaşında əlimə plastinka düşdü və mən fikirləşdim ki, qulaq asa bilmirdim əvvəl caz musiqisinə, Bill Holiday və Fitzgerald. Mən qulaq atırdım onu hirsimdən. Ancaq sonra götürürdüm bir müddətdən sonra ki, əgər bu plastinka çıxıbsa, deməli bunu sevən vardı. Təzən qoyurdum. Bir anlıq ayıldım ki, mən Bill Holiday'in fanatıyam. Mən onu çox sevirəm, ona görə konsertimdə Don't Explain var idi, hansı gözü yazmışdım. Sonradan mən çox musiqilərə qulaq astım. Mən ümumiyyətlə bütün demək olar ki, festivallar, caz festivallarda olmuşam. Bəli, görmüşəm. Özü ən yaxşı yerlərdə və çalışırdım. Məndən soruşanda başqa konsert deyirəm, yox. Hər adı heç yerə getməsəm mən caz festivalda, neçiyə də olsa mən ona getməliyəm. Çünki mən orada çox xoşbəxt oluram. İstəyir, Hancock'un konsert olsun. Bir dənə ki, Jared gəlməyib hələ bura. Yəni, Çikari olsun, Al-Jiro konserti. Yəni, çox, bircə Diana Reeves-ə yenə də uşaqla bağlı oldu. Yəni, mən oraya gedə bilmədim. Çox belə akustik konserti. Çox sevdiyim müğənnidir, həddən artıq sevirəm. Bridgewater konsertində çox gözəl konsert idi. Bu yaxınlarda Austin'in konsertində olmuşam. Ümumiyyətlə, çox konsertlərdə və İlk dəfə Silmans'ın konsertindəydim və mən konsertdə çox gözəl və indiyə qədər o akustika, o hər bir səslər çox zövq verir mənə. İncisənət universitetini bitirəmək istəyir, etmirəm. Deyəsən, rejissorluq fakültəsində. Sualiyyət teatr kollektivinin rəhbəri. Buna baxmayaraq, mən artıq ikinci kursdan qərar verdim ki, kino rejissor olmalıyam. Və İnstitutda da çox tələbələr hazırlayırdım, yəni məşğul olurdum, hazırlayırdım. İnstitutu qutarandan sonra istədim Kaliforniyada oxuyum, Coppola'nın kursunda. Hər şey demək olar ki, getməyə görə hazır idim. Mənə Moskvadan buraxmadılar və mən qayıdanda fikirləşdim ki, deməli, mən heç vaxt istəmirəm daha rejissor, burada olmayacaq rejissor. Və hətta arzum var idi ki, öz filmlərin soundtrackını özüm oxuyum, nə baxsa yəni orada. Onun fikrincə, rejissorluqla caz musiqisi çox oxşardı. Tərənə Mahmudovanın istedadı çox şaxəlidir. O rejissorluq sahəsində bir çox gənclərə dəstək olub. Tərənə xanımın müxtəlif musiqi janrlarına böyük həvəsi var. Hətta Azərbaycan Dövlət Radiosu üçün bir neçə rock musiqi ssenarilərdə yazıb, caz musiqisinə xüsusi maraq göstərib. Bu təsadüfən oldu musiqiyə gəliş. 25 yaşında belə oldu. Mən sənətə gəlmişəm və həmişə də fikirləşirdim, yox, atacam, biraz oxuyum, atacam mən, oxuyacam, atacam. Mən caza minnətdaram ki, o məni səhnədə saxladı. Mən fikirləşdim ki, yox, mən bir müddətdən sonra gördüm ki, mən caz musiqisi yaşaya bilmirəm və yavaş-yavaş fikirləşdim ki, siz uyğunluq var, rejissorluqla caz musiqi arasında çox uyğunluqlar var. Onlar ikisi də fantaziyadır, ikisi də təxəyyül, yəni gücdə olmalıdır. Ona görə də bəlkə də biraz gec oldu mənim üçün, ancaq biraz çox optimist insanam, həddən artıq fikirləşirəm ki, deməli, mənim də zamanım indi gəlib. Və hərdən biraz özümdə kompleks yaradırdım ki, axı mən pop musiqi ilə maraqlanmışam və özümə görə də hörmətim var, həm də Azərbaycan musiqini sevirəm. Bəs caz bu yaxınlarda Gürcistanın çox məşhur bir müəlliməsi ilə söhbət eləyəndə biz siz mənə dedik ki, əslində hər bir caz müğənni hər bir stili bilməlidir. Elə bir mənə şeylənmişdi, danışmışdı, bu barədə söhbətimiz olmuşdu. Məsələ burasındadır ki, sadəcə olaraq məndə hərdən nə kompleks olurdu? Qorxurdum ki, caz musiqisini ifa eləyəndə sol elementləri ola bilər. Özdə ki, hər adama məxsus deyil o keçid. Mən Austin'in konsertində olanda açığı
mən o qədər zövq aldım konsertdə. Deməli, spirituals da oxudu, caz musikisi də, pop, soul. Mən... Bunlar hamısı bilirsin, yəni bir-birinə çox yaxın olan bir janr. Arif müəllim, onun hər adama məxsus deyil. O, bu adam bunu oxuyur, ondan keçid o birisindən, elə bilirsən ki, o başqa adamdır. Yəni, heç bir, mən ondan zövq alıram. Bəlkə də bu mənim özümə məxsus subyektiv fikrimdir. Mən xoşlamıram, müğənni, məsələn, bu janrda oxuyanda, o biri janrı ona qatanda. Bilirsiniz, biri var ki, sən onu qatırsan, artıq çox hər şeyi biləndən sonra qəsdən bir də var ki, hiss olunur ki, bu adam yani təbii o mən, ondan mənim heç xoşum gəlmir yani özümə görə deyirəm. Ona görə də mən həmişə çalışmalıyam ki hiss olunmasın o qədər. Yani bunu eləndə hər halda müğənni öz üzərində ömür boyu işləməlidir. Ona görə də hələ ki məndə bu proses gedir və bu mənə çox zövq verir.
layihələrdən elə danışaq. Mən xoşbəxt bir insanam ki, qarşımdakı insanın hətta lap 5 yaşında da uşaq olsun. Əgər o istedadlısa, mən onu ondan öyrənməyi özümə nəinki qabahat, şərəf bilirəm. Və Elbəy bu aləmdə mənə çox kömək elədi. O mənim üçün doğrudan da bir müəllim kimi mənə bir dayaq oldu. Hər bir insan, heç bir adam bunu eləməzdi, açığı deyim. Birisi biri var ki, elə belə məşq edirsən. Biri də var ki, bu insan ürəklə, canla. Və görürdüm ki, o hiss elirdi. Siz o yeganə adamdır ki, hiss elirdi ki, mən onu o qədər sevirəm. Mənim üzümə, mənə sonradan dedi ki, deyirəm, Elbəy, yəqin mən sənə əziyyət verirəm də, mənim bir şeylər var ki, falan. Dedi ki, ax, sən bunu sevirsən, mən zövq alıb, sən bunu sevirsən, Taranı. Və İnanın ki, caz müğənnisi üçün, ona görə Azərbaycanca caz müğənnisi demək olar ki, yoxdur, çətindir. Biz bilirik ki, məsələn, Salman müəllim kimi, Vagif Sadıxov kimi, Elçin kimi, Elbəy kimi, yəni ümumiyyətlə, məsələn, Növrəsli kimi. Məsələn, Növrəsli artıq, məsələn, tanıyırlar ki, mən elə vokal ifaçılardan gedir söhbət. Yəni, onu demək istəyirəm ki, mən də istəyərdim ki, Əzizə Mustafazadədən başqa, bəli, kifayət qədər tanımış, həm də vokal yoxdur da, yəni. Siz niyə görə çox çətindir, Arif müəllim? Mən inanın ki, Azərbaycan müğənniləri çox istedadlılar. Mən bilirəm ki, onlara şərait yaradılsa, çox yaxşı olur. Çünki çətindir. İfaçı, hə, mən tək oxudum. Necə mən tək oxuyum? Kim üçün oxum? Akapella oxuyacam mən. Bilirsiniz, bunun həm subyektiv, həm obyektiv, mən belə başa düşürəm ki, izahı var. Haradan, bax, fikir versəz, yəni bizdən nəfəs alətlərinə gəlsən, nəfəs alətləri bir o qədər də geniş deyil. Yox, bəli. Simli alətlərə gəlsin, onlar da bir o qədər. Bizdə nə? Bizdə piyano aləti. O da təbiiyyətən bizdə inkişaf eləyir. Belə bir ala vergidir də bu. Həmin o vokal məsələsi mənə gəlir ki, bax, vokalçılarımız, yəni cazda olan vokal, həmin o simli və nəvəsli alətlər kimi bir o qədər də vaxtı ilə təbliq olunmuyor və bəlkə də başqa bir səbəblərə görə. Biz mənə elə gəlir ki, bəlkə də bu banaldır bu ifadə, yəni bəlkə də işlənir. Hamısı fortepiano məktəbi, bilirsiniz, həm ola bilər bizdə çox güclüdür, həm də elə bir ki, hər dəfə də yetişir bizdə. Həm də bir-birini ötürürlər elə bir. Olmalıydı ki, ötürülsün. Ancaq bilirsiniz, mən belə o qədər çətin olurdu mənə, kiməsə müraciət eləm. Sağ olsun, Salman müəllim, təşəkkür edirəm. Bu yaxınlar bir, məsələn, lazım oldu. Mənim üçün bir üç əsər ifa elədi. Məsələn, Elçinlə bizi məşq elədi, yenə Vagif Sadıqova deyirəm. Onları bilirsiniz, adam utanırdı hər dəfə müraciət eləməyə. Başa düşürsünüz, çünki necə deyim sizə, mən ona görə deyirəm ki, nə qədər bacarırlar eləyirlərsə də, mən indi onu anlayıram ki, onları qınamalı deyil. Doğrudan da onları qınamalı. Əvvəl biraz pis olurdum ki, niyə belə? Ancaq hərən öz işi var. Bilirsiniz, bunlar əgər inkişaf eləsəkdi, bəlkə də, bilirsiniz, bir dənə də söz deyim ki, Arif müəllim, hər bir pianist, caz pianist, o akompaniyatır da ola bilmir axı. O şaxələnmək, o bir başqa bir, məsələn, mən Elçində, məsələn, Elbəydə, məsələn, bunları Salman müəllimdə də konsertində görmüşəm. Elbəy hiss edirəm ki, çox həvəslidir. Yəni, o sevəndir bunu. Mən də həmişə deyirəm ki, Elbəy, mən arzu edirəm ki, sən dünyanın ən məşhur caz müğənnilərini akompaniyirəm et eləyə. Sən deyirəm, mən fəxr eləyərəm, yəni. Amin. Çox arzu edirəm. Ona görə də doğrudan da bu cazın bir başqa bir tərəfidir, çətin bir məsələdir. What is there?
to heave folk cheddar, and I know you cheat. Right or wrong, don't matter when the hour is me sweet. Hush now, don't explain. You're my joy and pain. My life's your slime. Don't explain.
ilk solo konsert ve caz konsert benim için çok məsuliyyətli ve heyecanlıydı. Ama yaxşı geçmiş. Mənim çok güzel yaptınız o konsert. O birinci konsertten geldi söhbət. İki konsert olup, konsertler çok olmalıdır inşallah. Leyl Bey Məmmədzadə, Levon Deyravı ve Zaza Pisidvadze ile birlikte 2015-ci ilde ilk caz konsertini verir. 2017-ci ilde ise Azerbaycan'ı caz festivalında təmsil edir. Ve bir defa Elbey ile kafede oturmuşduk. Elbey dedi ki, belki konsert verir tərəni. Dedim Elbey, indiye kadar ona deyirəm ki, biz seninle haradasa oturanda yaxşı ideyalar gəlir ağlımıza. Ve mən başladım məşq eləməyə. Açığı stresimi atmaq fikrim de var idi. Yəni saatlarla məşqlər olurdu. Ve biz artık bilirdik ki, kimi çağıracaq. Biz Gürcistan'dan iki musiqiçi vardı. Ne səbəbdən məsələ onlara seçim? Birisi bu seçim, elbette ki, mən Elbey ile məsləhətləşdim. Ona çok etibarım var idi. Ona göre de belə karara geldi ki, onlar olsunlar, musiqiçiler. Söhbət ondan gitmir ki, mən bizimkileri yani sevmirəm. Yox, çünkü mən size demiştim, Elçinlə bizim musiqiçiler olacaqdı. Belə alındı yani. Ve uşaqlarla da, uşaqlar deyir, musiqiçiler geldiler, onlarla da məşqlər gedir. Ay, mən necə zövq alırdım məşqlərdən. Bilirsiniz, çok maraqlı birisi nədir? Sən başka bir musiqiçi görürsən ve ondan da nəsə götürürsən. Ve bu məşqlər mənə çok zövq verirdi. Ve konsert vaxtı benim belki hayatım en stresli günlerinde ben inanmazdım, ben birden heyecanlanırım. Hiç aklıma gelmez. Ben neçə il səhnədə olan adam bir de gördüm, benim ayağım əsir. Ve ben səhnəyə çıxıram, hamı mənə baxır. Ve görürüm, zalda yer yoxdur. Yox, hətta pilləkənlərdə ben məhtəl qaldım. Mənə hətta dedilər ki, Muğam mərkəzində biz bilsəydi iki gün eləyərdik konserti. Mən fikirləşdim ki, mən ilk dəfə konsert verirəm, caz konsert. Və hamıya deyirəm ki, bax, caz konsert da, yəni pop konsert deyil, siz orada... Yəni, bilin hara gəlirsiniz. Hə, yəni, mən çox minnətdarım tamaşaçılara, mən sizə minnətdarım hər şeyə görə. Bu mənim üçün bir növ... Stimul oldu. Bəli, stimul və mənim elə bir ki, siz mənə ürək verirdiniz, ürək-dirək verirdiniz orada. Və bir də görürəm ki, əlim ayağım əsir, su da qoymuşam, suyu da götürəm, istəyirəm. Sonra mənə danladılar ki, sən necə səhnədəsən, sən necə ola bilə həyəcanlarsın? Deyirəm ki, nə bilim, mən bilmədim, bütün kamera mənə çəkir. Ancaq ilk dəfə üçün mənə elə gəldi ki, normaldır. Mən siz o qədər özümə qarşı kritik adam, mən hər şeyi çox gözəl bilirəm. Mən hər şeyin necə keçdiyini... Yok, mən inanın ki, yani pis almamış, yani, və o qədər, o dərəcədə özümə tənqidi yanaşan bir insanam ki, ikinci konsert biraz, yani buna nisbətən mən sizə deyim ki, yaxşı, mən biləm ki, üçüncü konsert daha yaxşı olacaq. Artıq ikinci konsertdə bir balaca improvizasiya olmuşdur. Get-gedə improvizasiyalar çox olmalıdır, çünki mən onu çox sevirəm. Həmişə Vagif Sadıqov deyirdi ki, Taran, axı ver bu konsertə, eyb yoxdur improvizasiya eləməsən. Bu konsert verməlisən, deyirəm ki, ah, yaxşı. Ona görə də harcısa ürəkləndim, ilk konserti verdim, yəni improvizasiya olmasa da. Shining up in my despair is her caring smile.
secret lands, life's a secret land. Müzikçilərdə haradasa belədir. Yəni hər hansı bir janra üstünlük verirlərsə və yaxud nəinki üstünlük verirlər. Hər hansı bir janrda işləyirlərsə daha çox nəinki öbürsələrdə. Elə bil ki, elə bu janrın incəlikləri və nüansları daha çox vaxt aparır. Bax, necə olur ki, yəni hər ikisini belə cəmləşdirə bilirsiniz? Ailə ilə bərabər mi? Musiqilərlə bərabər. Mən caz, pop musiqisi. Bilsiniz necədir? Artıq mən pop musiqi mənim üçün çox rahatdır, açıq edeyim. Xal mahalları da ki, mən uşaqlıqda böyümüşəm. Mən gözümü açandan səhər yuxudan dururdum. Atam oxuyurdu muğam. Yəni, mən artıq o qədər böyümüşəm. Hərdən, mən bunu dəfələrlə qeyd etmişəm, Arif mənim. İnanmaz, elə bir ki, məndə bir qolumdan xal mahalların musiqisinin qan axır, birindən də caz. Mən o dərəcə, mən onları ayıra bilmirəm. Emma Winehouse rəhmətə gedəndən sonra tanıdım, yəni çox fikir vermirdim. Məsələn, mən ona qulaq asanda da baxmayaraq ki, o caz musiqisi ifa etmirdir, ancaq hiss olunur ki, ancaq eləmək tamamı. Mən rəhmətə gedəndən sonra mənə maraqlıydı qulaq asım səsinə, çünki o, bilsin, mən bir vokalçı kimi mənə maraqlıdır bəzi şeylər var ki, mənə nə maraqlı gəlir, onu götürürəm, yəni. Daha hətta mən açığı deyib, çox işləyirəm bu barədə, yəni çox. Məsələn, Initial'in Grammy mükafatı almış Cecil McLaurin mən çox xoşuma gəldi. Çünki baxmayaraq ki, ənənəvi caz da çox üstünlük verir. Ancaq bir də görsən ki, özünə məxsusluğu məsələn var. Sonra mən vokalçılara həmişə çox üstünlük vermişəm. Düzdür, məsələn, piyanistlər, axır vaxtlar Glassbury çox qulaq asıram, məsələn, maraqlı gəlir mənim üçün. Hörç bir başqa bir aləmdir, fikirləşirsən ki. Bilsiniz, elə bir ki, həmin gün hansı əhval ruhiyyə uyğun çalışıram ki, o musiqi də məni tamamlayır və hətən artıq həmin gün özümü xoşbəxt hiss edirəm. Parlata, məsələn, maraqlı gəlir. Bu dəqiqə Parlata kimi oxuyan müğənnilər də çoxalıb Amerikada. Yəni, çox qəribədir. Hərdən mən deyirəm ki, bu müğənni elə bil ki, başı instrumentdir də. Elə bil ki, tamam başqa vokaldan çox, elə bir başdan çox istifadə edir. Bu da ki, yəqin ki, Amerikanın artıq o qədər bu ənənəvi super musiqiçilərim olub və var da. Onlar üçün axtarışlar gedir, onlar üçün çox maraqlıdır. Mühit, bax, musiqiçini formalaşdırır. Həmin bax, o mühitdə. Mən fikir vermişəm, hətta bax, bizim musiqiçilər ara bir olub gediblər, Amerikada yaşayırlar, Avropa ölkələrində yaşayırlar, daimi yox, məsəl üçün, yaşayırlar bir il, gələndə tam başqa bir il.
musiqiçi kimi gəliblər. Baxmayaraq ki, elə burada olduqda çox güclü idilər. Aha. Lakin o mühitə düşürsə, o mühit səni müəyyən bir Biz adicə, məsələn, mən bu iki konserti verəndə, məsələn, festivalda da iştirak edəndə, o mühit, mən o mühitdən çıxanda depressiya düşürdüm. Bak, qutardı konsert. Festival, ümumiyyət, özüm də konserti olandı. Birinci konsertdən sonra mənə demiş deyil, bəlkə biraz adam pis olur, olacaqsan. Bilirsiniz, necə özümə yer tapmadım. Mən insan mənəvin boşluq əmələ gəlir adamda. Mən istəyirəm məşğul olmaq. Yəni, mən o dərəcədə... Yəni, boşluqlar yox, sevmirəm. İmmət, yaradıcı insan mənəviyyatını həmişə doldurmalıdır. Məndən həmişə soruşurlardı ki, sən albumun, deyirəm, yox, albumu yoxdur. Siz neçə ildə oxursan, deyirəm, yox, bəs konsert o vaxt deyəndə. Deyirdim ki, mən əgər konsert versəm nə vaxtsa, ancaq caz konsert verəcəm. İlk konsertim caz konsert olacaq və albumu da bıraxsam, ilk albumum caz albumu olacaq. Və heç vaxt yadımdan çıxmaz, konsertdən sonra anam zəng elədi mənə, dedi ki, qızım, yadıma gəlirsən, deyirdin ki, nə vaxtsa məndə gec övladı olub, dedi ki, nə vaxtsa kaş övladım olaydı və caz konsertim olaydı. Uşaqlar mənə Uşaqlar baxardı. Elə bir ki, Allah mənim səsimi eşitdi və konsert və 3 yaşında ekizlər konsertdə mənə baxırdı. Özdə çox sakit. Mən fikirləşdim, birdən uşaqdır. Nə qədər olmasa çətin konsertdir. Anasını görər, çağırar. Hə, yox, inan, elə sakit qulaq asırdılar. Mən konsertdən çıxanda soruşdum ki, siz darıxmadınız konsertdə? Yox. Deyirəm, maraqlıydı. Hə, maraqlıydı. Yəni, mən hətta o konsertdən sonra gördüm onlar. Özlərdə evdə qrup yaratmaq fikirləri var idi. Yəni, bilirsiniz, hədər getmədi. Yəni, mənim evdə musiqiyə qulaq asmağım onlar da musiqi üçün də böyüyən uşaqlardır da. Yəni, o dərəcədə onlar üçün çox maraqlıdır və gözəl tanıdır. Yadında deyil, kimsə dahilərdən kimsə demişdi ki, musiqi mədəniyyət deməkdir. Bəli, həlbəttə ki. Həqiqətən də belədir. Mən həmişə klasik musiqi, mən niyə görə uşaqlara çox klasik musiqi qulaq asdırıram? Klasik musiqi istər-istəməz insan tərbiyə edir. Məsələn, caz musiqisi bir başqa cür tərbiyə edir. Muğam bir başqa cür tərbiyə edir. Yəni ki, bilirsiniz necədir, burada bir müxtəlif kitablardır. Elə bil, hər dəfə kitabı oxuduqca, indi bir şey də var da. O insanı hansı götürdü onu. İnsan var ki, illərlə kitab oxuya bilər, ancaq görürsünüz ki, yəni oxuyur, ancaq dərk eləmir söhbətidir ona görə. Mənim çox gec olub övladlarım, uşaqların 3 yaşı olanda və ilk konsertimdə, hansı ki, mən həmişə arzu edirdim, iştirak elədilər. Planlarınız? Yaxın planlarınız? Mənə qalsa, mən ildə bir konsert verərdim, ən azı. Sadəcə olaraq bu, finansa bağlı olan bir şeydir. Əlbəttə. Heç mən, üzr istəyirəm, bir yerdə yer tapa bilmirəm ki, caz oxuyum. Hərdən mən xayiş edirəm ki, o dərəcəyə çatır. Deyirəm, mən pop musiqiyə görə sizə ağız açmıram. Qətiyyən görürsünüzmü? Yəni, mən onu həll eləmişəm. Bu barədə mənim problemim yoxdur. Ancaq sizdən çox xayiş edirəm. Heç olmasa həftədə imkan verin, icazə verin. Mən çox cüzi qiymətə gəlim, haradasa oxuyum caz. Hərdən fikirləşirəm ki, mənə o sözü desəydilər. Mən insana şərait yaradardım ki, bu insan axı istəyir, axı mən evdə körpə uşaqları qoyub baxımda məşq etmişəm, eləmişəm, yəni onu da istəyirəm. Çox xoşbəxt olardım, haradasa ifa eləyim. Bilirsiniz, bəlkə bu biraz kəskin səslənəcək. Siz mənə şərait yaratsanız da, yaratmazsanız, ancaq mən öz işimi görəcəm onu. Dərənə Mahmudova uzun illərdir ki, səhnədə yorulmaq bilmədən xalq və istiradı mahnıları, eləcə də caz musiqisi ifa edir. Hal-hazırda Tərənə xanımın Faiq Sücəddinov, Aygün Səmədzadə, Elçin İmanov, Eldar Mansurov və Vagif Üzgərəzadə kimi görkəmli bəstəkarlar ilə yaraşılıq planları var. Minnətdarım mən sizə. Mən sizə minnətdarım. Təşəkkür edirəm Arif müəllim. Çox şad oldum. Sağ olun. Bu belə, gördüyünüz kimi bugünkü qonağımız çox temperamentli, çox optimist və həqiqətən də öz sənətini çox sevən bir xanım idi. Tərənə xanıma bir daha biz uğurlar diləyək və təbii ki, sizə də əziz tamaşaçılarımız növbəti verilişimizdə yenidən görüşəcəyik. Salamat qalın.
karşında tikan köy oluyor yüreğim başında tikan köy oluyor yaralıyım değme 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 köllümü Musiqi ürəyi titrətməlidir mənə elə gəlir. Bəzi söhbətlər olur, caz haqqında da söhbət gedəndə. Mən deyirəm ki, caz musiqi ilə ilk qarmoniyalardan mən ilhamlanıram. Mən Hamlet kimiyəm, ölüm ya olur. Thank you.